Konstitusiyada göstərilir ki, təhsil icbaridir, yəni məcburidir. Amma birinci sinifləri dəvət edəndə müsabiqə tətbiq edirlər. Bunu millət vəkili Siyavuş Novruzov uşaqların birinci sinifə müsahibə ilə qəbul olunması məsələsinə narazılığını bildirərkən deyib. O qeyd eləyib ki, uşaq evdə oxuyacaqdırsa, niyə məktəbə gəlməlidir? Deputat Məlahət İbrahimqızı isə özəl məktəblərdə təhsil haqlarının kosmik rəqəmlərə çatdığını söyləyib. Vaxtilə Çar Aleksandr manifest qəbul elədi, cəmaatı evindən də artıb məktəbə gətirirdilər. İndi istəyirlər ki, insanlar məktəbə gəlməsin, evində otursun və kimsə müsahibə keçirsin. Vətəndaş gətirir məhləsindəki olan məktəbə, uşağın birinci sinifdən qeydiyyatdan keçirir. Bir böyük ansambl düzəlib bunu müsahibə keçirdilər. Həm müsahibə keçirdilər. Hansı müsibə, harada göstərilib, hansı qanunda yazılıb. Hərə özündən bir qayda qəbul eləyib, orta məktəbdə olan uşaqların oxumasına maneçilik törətməsin. Azərbaycanda, xüsusilə də Bakıda kifayət qədər özəl məktəblər var, amma bu özəl məktəblər hərəsi özü müəyyən qiymətlər, təhsil haqqı müəyyən edir və artıq bugün kosmik rəqəmlərə çatıb. Mən hörmətli Bəxtiyar müəllimdən xahiş edərdim ki, mümkündürsə də üçüncü oxunuşa qədər bu Bakıda, Azərbaycanda olan özəl təhsil müəssisələrində bu qiymətlər necə tənzimlənir? Elə hərəsi bir üzrə qiymətlər qoyulur. Bu hansı kriteriyalar, bu hansı standartlar, bu hansı parametrlərlə müəyyənləşdirilir? Xahiş edərdim ki, bu haqda parlamentə, millət vəkillərinə məlumat versin.